Baş gördük, dəyərli izləyicilər. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən anında xəbərdar olmaq üçün Günlük Xəbərlər YouTube kanalımıza abunə olun və bildirişləri açmağı unutmayın. Azərbaycan ərazisində mayın 21-inə gözlənilən hava şəraiti haqqında prognoz açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, hava şəraitinin dəyişkən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmırsız keçəcəyi gözlənilir danop qərb küləyi gündüz arabir güclənən şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-18 dərəcə isti, gündüz 20-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civa sütunundan 763 mm civa sütununa yüksələcək. Nisbi rütubət gecə 70-75%, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüzdən bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayır-ayırlı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Ara bir duman olacaq. Mülayim qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz 25-30 dərəcə isti. Dağlarda gecə 6-11 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Günlük xəbərlər YouTube kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.